Salam kanalımın dəyərli izləyiciləri. Bu gün sizlərə kreditlə satılan 2 otaq super təmirli bir mənzilimlə tanış edəcəm. Xahiş olunur videomuzu sonadək izləyin. Video ərzində tam ətraflı məlumat verəcəm. Kanalımıza abunə olmağa da xahiş olunur, videolarımızı bəyənməyi unutmayın. Deməli, dəyərli izləyicilərimiz mənzilimiz Yeni Yasamalar ərazisində. Yeni Yasamaların düz mərkəzində İnşallahlar metrosuna 650 metr məsafədə yerləşir. 2 otaqlı mənzildir sahəsi e, deməli dəyərli izləyicilərimiz 80 kvadratə yaxındır. Bura mənzilin gördüyünüz kimi hol hissəsidir. Mənzilə daxil olduq. Solda mənzilimizin dəhliz mebeli yığılıb, geniş mənzilimizin geniş holu var və super proyekti var, dəyərli izləyicilər mənzilin. E, və bütün otaqları hamısı şəhərə panoramadır, onu qeyd etmək istərdim. Proyekti ilə tanış etdim sizi. Solda mənzilimizin üzr istəyirəm mənzilimizin qonaq otağı, burada yataq otağı, mətbəxi və sanitar qovşağı yerləşir. Biraz səssiz formada mənzilimizi seçəcəm, çünki evdə körpü uşaq yatır. Bunu nəzərə alasınız. İndi bir-bir mənzilimizin otaqları ilə tanış edəcəm sizi. Görəndiniz ki, bura giriş hissəsidir. Qaz, işıq, su daimidir. Mənzilimiz kredit yolu ilə satılır. Daxili kredittir. Təşxəxsiyyət vəsiqəsi ilə mənzilə sahib ola bilərsiniz. Burada sağda mənzilimizin sanitar qovşaq yerləşir, sanitar qovşaq birlikdədir. 79 kvadratdır dəyərliz dəyərlər mənzilimizin sahəsi. Super təmirlidir. Sıfır ev sahibi öz üçün təmir edib, daxili kreditlə alıb mənzili, hal-hazırda ödeyə bilmədiyi üçün ev sahibi mənzili satmaq qərarına gəlib. Burada da duş kabini yığılıb, gördünüz ki, geniş bir duş kabini mövcuddur. Dəyərliz dəyərlər mənzilimizin ilkin ödənişi, yəni mən sizə son qiymətini deyəcəm. Son qiymət ilkin ödəniş 53 min manatdır. Mənzilin 8 il krediti qalıb. 8 il ayda 1100 manat ödəməklə mənzilə sahib ola bilərsiniz. İlkin ödənişi artıq ödəsəsəz, təbii ki, aylıq ödəniş aşağı düşəcək. Bura mənzilimizin mətbəxidir. Möhtəşəm bir mətbəxi var. Ya yəni, akrildən mətbəx mebeli yığılıb, gördünüzsünüz ki, bilənlər bilir. Yəni bahalı mətbəx mebeli yığılıb, tökmə mərmər istifadə olunub. Ev biraz dağınıqdır, buna görə üzr istəyirəm. Yəni ə, xəbərsiz gəldim çəkilişəyə. Yəni öncədən hazırlıq görmədilər. Geniş mənzilin mətbəxi var. Mətbəxdən də panoramaсын göstərim sizə, dəyərli izləyicilərimiz. Bu şəhərə panoramadır. 20 mərtəbəli binanın 19-cu mərtəbəsidir. Axırıncı mərtəbə deyil. Mənzilin üstündə də yaşıl çatı var. Bura inşaatlar metrosu 30, xeyir, məktəbdir. Dərinizə baxış də panoraması var. Hal-hazırda biraz Bütünçu hava olduğu üçün dənizi görmək mümkün deyib. Qaz, işıq, su daimidir. İki sürətlilik fəaliyyət göstərirdi. Yeni yasamalı mərkəzdir. Bütün infrastrukturə, yəni çox yaxın, yaxşı yerdə yerləşir. Yaxınlıqda məktəb, bağça, hər şey mövcuddur. Binanın geniş həyəti var. Yəni binanın həyəti Yeni Yasamalıda ən böyük həyəti olan binadır. Bura mənzilimizin yataq otağıdır. Ösürək sıvaq qədərdir. Burada belə dəyərli bir şkafımız yığılıb, dəyərli izləcilər. Mənzilin əşyaları qismən, əşyalar qalacaq. Onu müştərilər yaxınlaşan zaman tam ətraflı əşyalar barədə, hansı əşyalar qalacaq, dəqiq məlumat verəcəm. Çünki hal-hazırda ev sahibi özü evdə olmadığı üçün bunu dəqiqləşdirə bilməmişəm. Burada mənzilimizin balkona çıxışı var. Biraz hava küləkləli olduğu üçün Çox qalmayazan balkonda, qaça qaç ağaclarımız quraşdırılır, istili sistemi kombidir. Bütün otaqlar hamısı şəyrə baxır, gün çıxana baxır. 20 mərtəbəli binanın 19-cu mərtəbəsidir. İki sürətli lift fəaliyyət göstərir, dəyərli izləyicilər. Yəni burada liftlərdə də dayanmaq kimi belə bir söhbət yoxdur. Bütün Azərbaycanda işıq getsə belə, burada avtomatik, yəni generator sistemi var, 7 saniyə işə keçir. Baş, ləxti ger otaqlarımıza, qonaq otağı ilə sizi indi tanış edəcəm. Xahiş olunur, fikirlərinizi rəy bölməsində unutmayın, qeyd etməyi unutmayın. Dəyərliz zəvrilər, burada mənzilimizin qonaq otağı yerləşir. Biraz sakit danışma bulacağam, burada çörpə balamızı yatır. Geniş ölçüyə malik qonaq otağımız mövcuddur. Qonaq otağımızın da panoraması şəhərədir, dəyərli izləyicilər. Super təmirli bir mənzildir. Belə dəyərli izləyicilərim, qapını örtək uşağımıza səs getməsin. isə da ümumilikdə xatırladım mənzil yeni yasavan düz mərkəzində Əsəd Əhmədov küçəsində inşallahsa metro üstü 650 m² sahədə yerləşir. Bizim marketlə, Bravo marketlə düz üzbəyüzdür. Sahəsi 80 kvadratmetrdir. İlkin ödəniş 53.000 manatdır, son qiymətdir. Gələn xahiş edirəm qiymət danışmasın, ev sahibi ödədiyim məbləği istəyir. 3.000 manat burda form tutulu var, onu da ev sahibi qarşılayacaq başqadır ki belə. Alan şəxs ümumi, ümumi məbləğin 1% ofisat qoyacaq. Videolarımızı bəyənməyi, kanala abunə olmağı unutmayın. Suallarınızla bağlı aşağıda göstərilən nömrə ilə əlaqə saxlaya bilərsiniz. Diqqətinizə görə minnətdaram.